Amerikalı neyrobiyolog Lisa Genova, 2007 ildə çap etdirdiyi Hələ də Alice romanından sonra bütün dünyada daha çox yazıcı kimi tanınmağa başladı. 40 həftə The New York Times bestseller siyahısında yer alan bu əsər 37 dilə tərcümə edilib. Hələ də Alice romanı əsasında baş rolda Julianna Moore olan eyni adlı çox gözəl bir film də çəkilib. Roman Harvard Universitetinin professoru Alice haqqındadır. Onun 3 övladı, həyat yoldaşı, bir sözlə xoşbəxt ailəsi var. Bir gün məlum olur ki, dünyanın ən tanınmış dilçi alimlərindən biri Alice müalicəsi mümkün olmayan yaddaş xəstəliyi, yəni Alzheimer'dan əziyyət çəkir. İlk vaxtlar o sözləri, daha sonra isə hətta ailə üzvlərini də unudur. Əsərin çox maraqlı adı var, Hələ də Alice. Yəni, Alice yaddaşını, xatirələrini unutsa da, sevdiklərini tanımasa da, o hələ də Alice olaraq qalır. Roman xəstəyə xaricdən baxış deyil, onun problemlərini daha dərinə yanaşma əsasında yazılıb. Məsələn, Alice deyir ki, kaş ki Alzheimer yox xərçəng xəstəliyinə tutulardım. O zaman belə sosial narahatlıq keçirməzdim. Hələ də Alice romanının çox qəribə təsiri var. Onu oxuyandan və ya filminə baxdıqdan sonra bir neçə gün insana elə gəlir ki, güya o da yaddaş problemindən əziyyət çəkməyə başlayıb. Bu da təbii ki, əsərin gücüdür. Hələ də Alice romanı çətin vəziyyətə rəğmən insanın özünə inanmasını təbliğ edən, yaşanılan hər günün yeni imkanlar daşıdığını başa salan möhtəşəm əsərdir.